Salam, hər vaxt olsun, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda, tam mərkəzdə icra hakimiyyətinin yaxınlığında 47 kvadrat metr sahəsi olan klassik 2 otaqlı mənzil təqdim edirəm sizə. Mənzil yerləşir 4 mərtəbəli binanın 3-cü mərtəbəsində, kupçalı mənzildir. Bura mənzilimizin koridor Gözəl təmir olunub, zövqlə təmir olunub. Bura giriş qapısıdır. Giriş qapısı ilə üzbəüz yerləşir sanitar qovşağı. Bütün aksesuarları qoyulub gördüyünüz kimi. Evimizin patoloku dartma tavanla işlənilib. Yəni qeyd etdiyim kimi zövqlə işlənilən bir mənzildir. Mənzilin təmirində keyfiyyətli materiallardan istifadə olunub. Bura mənzilimizin yatağı otağıdır. Qeyd etdiyim kimi klassik 2 otaqlı mənzildir. Burada isə yerləşir mənzilimizin qonaq otağı. Mərtəbəsi də yaxşı mərtəbədir, 3-cü mərtəbə. Qeyd etdiyim kimi sənədli kupçadır. Desə keçək mətbəxinə. Desə yerləşir mətbəxi. Və mətbəxdən balkona çıxışı var. Kombi quraşdırılıb balkonda. Proğlu mənzilimizin mətbəxi. Mənzilimiz qeyd etdiyim kimi 47 kvadratdır. Qiymət isə 44.500 manatdır. Yəni qiymət 44.500 manatdır. Əlavə nə sualınız olsa linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.